Hamıya salamlar olsun. Bəzən internetdən şəkil yükləmək istəyəndə müxtəlif problemlərlə qarşılaşırıq. Bunlar da bəzi şəkillərin üstündə bu kimi emblemlərin olmasıdır. Yəni bu şəkillərin pullu olmasıdır. Amma bu videoda sizə bəhs etdiyim sayt vasitəsilə bu şəkilləri pulsuz şəkildə yükləyə bilərsiniz. Dediyim saytın adı tomato.to saytdır. Bu sayt 30-dan çox saytı və 1 milyondan çox şəkili öz içində toplayır. Sizə lazım olan sadəcə sevdiğiniz, hoşunuza gələn şəkli və pullu olan şəkli seçmək. Məsəl üçün, bu şəkli seçirik və bunun səhifəsinə daxil oluruq. Səhifəyə daxil olduqdan sonra isə paylaş sözünün üstündən vuraraq bunun bağlantısını kopyalamaq lazımdır. Linki kopyaladıqdan sonra isə ana səhifəyə daxil oluruq. Buradan tomato.to yazırıq. Daha sonra linki bu link yerine yapıştırırıq və şəkili axtar deyirik. Şəkili axtardıqdan sonra çevrilmiş şəkili indir deyə bir söz gəlir və onun da üstünə bastıqdan sonra isə həmin şəkilin nişansız halı gəlir. Burada gələn bildirişi qəbul edirik və şəkil artıq yükləndi.